Salam, sizinle mən Galaxy.Asayt'in ekspertü Hüseyin. Bu sehirli qutu isə müasir həyatın əvəz olunmaz dostudur. Bəli, buna el arasında mikrodalğalı soba deyilir və mənim kimi tənbəllərin dərmanıdır. LG markası məhsulların dizayna önəm verən şirkətlərdən biridir. Bu, LG'nin ağ rəngli göz oxşayan sadə dizayna malik mikrodalğalı sobasıdır. Sobanın ağ rəngdə olması onu hər bir interiyerə uyğunlaşdırır. İdarə olunması da çox rahatdır. Sadəcə 2 DJ var. Biri gücü tənzimləyir, digəri isə vaxtı. Mikrodalğalı sobanın 700 watt gücə malik olduğuna görə bu bizə imkan yaradır ki 3 dəqiqə ərzində popcorn hazırlayaq. Nə? Reklam? Lap yerinə düşdü ki. Deyəsən artıq hazırdır. O istidir. Siz də bir reklam fasiləsi ərzində popcorn hazırlayaraq sevimli filminizi dadlı popcornla birlikdə seyr edə bilərsiniz. Siz heç bilirdiniz ki, ilk mikrodalğalı soba 1946-cı ildə istehsal olunub. Onun hündürlüyü insan boyuna bərabər, çəkisi 340 kilo, qiyməti isə 3000 dollardan çox olub. İndi fikir verə bilərsiniz ki, necə gözəl bir zəmanədə yaşayırıq. Heç yerə çıxmada LG-nin kompakt, münasib qiyməti olan mikrodalğalı sobasını sadəcə Galaxy.Asayt-nə daxil olaraq əldə edə bilərsiniz.